He Tahir Ana, senin oğlum, senin yüreğinin kövrek aynası, vətənin əziz balası, çox heyif ki tarixi qələbəni görə bilmədi. Sən vətən üçün igid əsgər böyüttün, sən Elnurun qayğısını çəkdin, Elnura ana, vətən sözünü yazmağı öyrətdin. Neyin ki yazmağı? Sən ona vətəni, müqəddəs torpaqları sevməyi elə öyrətdin ki, o öz canını torpaqlar üçün qurban verdi. Tək sən çəkmirsən bu acını. Bütün Azərbaycan şəhidlərimiz üçün acı çəkir, göz yaşı tökür. Amma sən heç narahat olma, anacan. Lap çox-çox uzaqlarda, hər zaman analar öz uşaqlarına sənin oğlundan danışacaq. Elnur və onun timsalında olan bütün şəhidlər uşaqların nəfəsində, anaların duasında yaşayacaq. Deyirlər ki, ilk müəllim ikinci anadır. İradə müəllimə Elnura anası qədər yaxın olmuşdur. Elnur məktəbə gələndə sinifdəki uşaqların yaşsa da ən balacası idi, boy da ən balacası idi. Ancaq onun danışığı, onun fikri, düşüncəsi o sinifdəki ən böyük uşaqlardan belə üstün idi. Və həmişə istəyirdi ki, seçilsin sinifdə. Onun fikirləri də, onun dediyi də, o seçilsin məktəbdə də, sinifdə də. Elnur elə uşaqlıqdan vətənpərvər idi, mən onu görürdüm onda. Sinif rəhbəri olduğun 4C sinifinin şagirdləri Elnur sevər balalarla birlikdə Şəhidlər Xiyabanını ziyarət etdik. Burada yatan yüzlərlə qeyrətli oğullarımızı ehtiramla yad etdik. Onlar bizim sahib çıxacağımız ən dəyərlilərimizdir. Onlar bizim qürurumuz, fəxrimiz, güvənç yerimiz, hamımızın, bütün millətimizin baş ucalığıdır. Titrək əllərinlə alıb şəklini, ah çəkib ağlama şəhid anası, dizlərinin üstünə əyib belini, sellə